Və mən tam əminliklə deyə bilərəm ki, müharibə qutarıb heç heçə. Bizə düzgün məlumat verin. İskəndər haqqında dediniz ki, Moskva yazdıq, Moskva. Bir dənə Moskva xox gələn kimi, bayaq dediyim kimi, dərhal məni veririz Moskvanın ayağına. Amma bu İskəndər atdı. Nə qədər adam qırıla bilərdi? Deyirsiniz ki, atıb, atmayıb, atmayıb, atıb, dəfələrlə fikir dəyişirdi və nəhayət Moskvadan sorğu istəmişik. Bu da yalandı, sorğu istənilməyib. Çünki bizim o cəsarətimiz yoxdur. İkincisi, 3000 şəhidi mən nəyə görə vermişəm? İndi siz 3000 şəhid deyirsiniz. 3000 şəhidi mən nəyə görə verdim ki, Rusiya gəlsin, bayrağını dalğalandırsın orada? Axı, nəyə görə Rusun bayrağı dalğalanmalıdır mənim ərazimdə? Bilirsiniz, mənim əgər ərazimdə Rusiyanın bayrağı dalğalanırsa, bu bir sinə yox şiir. Üzr istə 1000 dəfə qadın seyircilərdən. Kişi evə gəlir, öz yatağında özgə kişinin şalvarını tapır. Özgə kişinin şalvarını görür. Bu onu oxşuyur. Çünki əgər mənim ərazimdirsə, burada Rus bayrağı dalğalanmalı deyil. Demirsə, sülh məramlıdır. Zorla boynumuza qoyursa sülh məramlıdır. Yaxşı sülh məramlıdır. Sülh məramlının bayrağı ayrı rəngdə olur. Orada yazılır göy rəngində olur, yazılır Mısı, Miratvorski silı. Bu da yoxdur. Xalis Rus bayrağı asılır oradan. Və mənim vətəndaşım da ruhu xəstə deyirsiniz, anlaqsız deyirsiniz, anlaqlı deyirsiniz. Neyniyib? O gedib öz ərazisinə. Bunu dərhal Rus işğal məramlılar tutub verirlər Erməniyə. Nəyə görə? Bilirsiniz, bunu bilən yoxdur, bunu deyən yoxdur. Gəh deyirlər, anlaqlıdırsa, gəh düz eləyib gedib, soğuq şuurla gedib mənim torpağımda. Anlaqsızdırsa, nə ixtiyarını bu zaman gətirmişsən əskəri xidmətə? Biz belə məsələlər o qədərdir ki, yalan yalan üstündən gedir. Bir yalan 10 yalanı gətirir. Və yalanlar bitmir, tükənmir.